seher yar, belki ben seni sevdim. Gözlerin olsun bu dünyada benden yok. Haberdarlık edilen ben kıskanacağım çok. Kudar
kara gözüne.
Yanınıza göz, gözünüze takar. Hemşe böyle gözal koylarda oynayasın. Emir sarayımı yıksa da hicran, düşmən ətəyindən tutan deyiləm. Qoy versin hökmünü amansız zaman, namusu qeyrəti atan deyiləm. Sevdalı yolcuyam yorğun səyyadam, küləyəm, torpağam, mən suyam, odam, qəmginəm, bədbəxtəm, xoşbəxtəm, şadam, sevgimi şöhrətə satan deyiləm. Min sir aləmində mən bir mənayam, keçilməz dəryayam, başqın bir çayam. Daşqınam, günəşəm, ulduzam, ayam, qüdrət çırağıyam, batan deyiləm. Qoy bütün dayılar, xalalar beləcə bacı balası üçün qüdrət çırağı olsunlar. Bugün mən dayılara, xalalara, hər birlərə gözünüz aydın olsun deyirəm. Mən Siyavuş dayısına, Elxana, Şahinə, Söhrəba, Vüqara, əlbəttə hər birlərə öz ailəsi, öz yaxınları, əzləri ilə birlikdə. O cümlədən Elnarəyə, Rəqsanəyə, Ramiləyə və adlarını çəkə bilmədiyim özünü Lamiyyə xanıma, dayı, xala hesab edən hər bir kəsə gözünüz aydın olsun deyirəm. Və təbriklərini, xoş arzularını çatdırmaq üçün dayıları, xalaları buraya dəvət edəcəm. Buyursunlar təbriklərini, xoş arzularını, ondan sonra məclisimiz öz axarına davam edəcək. Buyurun, xahiş edirəm. Dayılar, xalalar, onların nümayəndələri. Mən çox xahiş edirəm. Adları çəkilən şəxslər məclisə tez buyursunlar. Allah canınıza sağlıq versin. Mən açıq deyim. Sənin yəni qabal illərində 5 nəfər xatirini istədiyim gənclər varsa, onlardan biri sənsən. Sən hər tərəfli gözəl insansan, yüksək tərbiyən, yüksək münasibət qurmağın. Yəni elə insanlar var ki, 50-60 il ömür sürdü, kənd tələm onları tanımır. Yəni, indən sonra laf 200 il yaşasa da heç tanınası da deyilər. Allah canına sağlıq versin. Sən də orada da ləyaqətli ailənin övrədi, ləyaqətli kişinin oğlu, ləyaqətli gəncsən. Bu yolda sənə uğurlar arzulayacağım. Sən gənc yaşlarında o el aqsaqqalı qazanmış bir adı daşıyırsan. Bu yolda sənə uğurlar diləyirəm. Sənin simanda bütün dayılara, xalalara, mən çoxlu sayda dayıların, xalaların adını çəkdim. Ola bilsin, kimin adını çəkmədim, o demək deyil ki, dayı, xala deyil. Buyursunlar, yaxın gəlsinlər. Çox sağ olun, Əliyar müəllim, minnətlərim, gözəl sözləri görə. Mən də Siyavuş dayısı adından sizləri, musiqici qardaşlarımızı məclis salamlayıram. Xoş gəlirsiniz mənim bacımın ailəsinə. Qədəmləriniz həmişə xeyir işləri olsun. Vallahi müəllim, bu sevinçli gündə çox söz demək olar, ancaq tutdu. Ona görə mən də təbriklərə qoşularaq sadəcə əlavə edə bilərəm ki, Elmnaz bacıma, Elman yeğənimə, mübariz dayımə və onun xanımına gözünüz aydın olsun deyirəm. Allah ballarınızın xeyir üçün mübarək eləsin və Lamiyyəyə də, Samir yeğənimizə də Allah rəhmət eləsin deyirəm. Toyumuz mübarək olsun. Dua bir xeyir Allahdan. Allah hər iki ailəyə xeyir versin. Çox sağ olun. Amin, amin. Var olun. Tam qədəsini alın. Xoşbəxt olsun. Xoşa qarsınlar. Bir-birini başa düşəndən olsun. Elxan, var ol. Belə gözəl təbrik üçün, gözəl sözlər üçün sənə təşəkkür edirəm. Mən elə belə demədim ki, o sözü sən gənc yaşında o aqsaqqal dərəcəsində ucalmış aqsaqqal adlaşın bir gözəl. Buyurun. Allah xoşbəxt eləsin. Xoşa qarsın, xoşbəxt olun. Var olun. Sizlərə, bütün dayılara burada iştirak eləyən, iştirak eləyə bilməyən, özünü mənən, qəlbən, dayı, xalasən, hər bir kəsə gözünüz aydın olsun deyirəm. Meydan sizlərindir. Biz də ürək olsun, təbrik edirik yapıram. Var olun, əfəndim. Sizlə ürəyəm qurban, çox istəyir olsun. Ay candı bu qız, mənə dərək aldı bu qız. Divana yedim, beni çoktan durdum. Çamsal durdum, beni derman durdum. Divana yedim, beni çoktan durdum. Thank you.
seni sevirəm, ondan özünü yedirəm. Artık gülür üzümə, bazen ayır bilirəm. Özü də bilir sevirəm, ondan özünü yedirəm. Artık gülür üzümə, bazen ayır bilirəm. Kızam da bu kız, bənə dərman da bu kız. Divan edib, məni çoxdan da bu kız. Çarcam da bu kız, bənə dərman da bu kız. Divan edib, məni çoxdan da bu kız. Qabal bələdiyyəsinin rəhbəri Məmməd qardaş bələdiyyənin işçiləri ilə buradadır. Mən onları salam verəm. Onları buraya dəvət eləyəcəm. Onların təbriklərini eşidəcək. Ondan sonra baxacaq işin gecində. Bilmirəm, indi mikrofonun səsi çatır mı? Mahmet. Oldu, oldu. Birazdan devam edecek. Burada bizim Qaraçöpdən gələn qardaşlarımız, eləqullarımız var. Mən onları buraya dəvət edəcəm. Qaraçöpdən gələn o qardaşları. Bilirsiniz, Qaraçöp Qabal illərinin böyük qardaşıdır. Mən Qaraçöpdən gələn o qardaşları salam verirəm. Xoş gəlmişsiniz deyirəm. Arz edirəm, Qaraçöpdən üzü bəri Qabal illərinə doğru gələndə həmişə gözəl toy məzlərinin sədasına, sorağına gəlsinlər. Eləcə də dünyanın harasından aslı olmayaraq Qaraçöpə kimləri sədavət edəndə belə gözəl günlərə, xoş anlara dəvət eləsinlər. Böyük məmniyyətlə, Qaraçöpdən gələn o qardaşları buraya dəvət edirəm, buyursunlar, yaxın gəlsinlər. Səfa gətirdim. Həmişə toylara gələsiniz, həmişə gözəl günlərə gələsiniz.
Qaraçev Eli Beykeldi. O, qabal illərinin böyük qardaşıdır. İstər dar günümüzdə, istər gen günümüzdə həmişə qabal illərinə arxada yatırırlar. Allah o yedirməni var eləsin, öpürəm sizləri, bağırma basın. Nə yaxşı ki, varsınız, gəlmişsiniz. Təbriklərinizi, xoş arzularınızı işləyir. Əvvəl axşamınız xeyir olsun, hər birinin həmişə belə xoş günə yığışaq, bir-birimizin belə gözəl gündə yığışaq. Günə gün olsun ki, yenə həmişə bax, belə həmişə qədəmimizi basanda belə qabal elə, qara çöp elə, həmişə belə xeyir işə arz edirəm. Elmanın gözü aydın olsun, işi oman olsun. Xoşbəxt olsun. Allah xoşbəxt edir. Allah xoşbəxt olsun, təhlükəli bəylərimiz, Allah gözü aydın olsun, həmişə ümidə qoruşamışsın. Sağ olun, var olun. Var olun, sizləri bağrımıza basırıq. Nə yaxşı ki varsınız. Allah sizləri var eləsin. Gözəl bir musiqi Heydən Məziz qardaşlarımdır. Mən qara səhv balasıyam, sənə qurban olum. Qara səhvsiz yaşayamam.
qardaşların sifarişi var.
sizi bağrıma bastıram, var olun deyirəm. Sizlərə can sağlığı, gözəl günlərdən pay deyirəm. Dostları, hər birimiz çox gözəl bilir ki, müsəlmançılıq aləminin ən müqəddəs qohumluğu Kirvəli qohumluğudur. Bu Kirvəli qohumluğu bugün bu ailədə də çox əziz, çox müqəddəs tutulubdur. Alqışlayaq toy düğünlü elləri, möhkəm olsun Kirvəliyin telləri. Bugün ailənin kirvəsinə mən can sağlığı arz edirəm. Elşənə, elşən haradadır, yaxın gəlsin. Qoy bu ailələr arasındakı bu Kirvəli qohumluğu 100 illərlə davam eləsin, davam elədiyi müddətdə də tez-tez təzələsin. Çünki Kirvəli qohumluğunun tez-tez təzələnməsi oğlan şalanın çox doğulmasına dəlalət edir. Gəl Elşən, yaxın gəl görüm. İndi sən burada yəqin ki, tək deyilsən. Yaxınların, əzizlərin də buradadır. Sizə can sağlığı arz edirəm. Kirvəli elə bir qohumluqdur ki, o 100 illərlə, 1000 illərlə davam edən bir şeydir. Bu yolda sizlərə oğlan arz edirəm. Gənc ailələrsiz, sizlərin arasındakı bu Kirvəli qohumluğuna min alqış deyirəm. Təbriklərinizi eşidək, ondan sonra baxacaq işin gedişinə. Xoşbəxt olsun. Bəli, xoşbəxtlik elə bir varlıqdır, insana həyatda lazım olan hər bir şey onun daxilində yerləşir. Xoşbəxt olsunlar, gözünüz aydın olsun. Gün o gün olsun ki, bu kirvələr də sizlərin ailəsində xeyir işlərdə iştirak eləməklə öz borclarını ödəmiş olsunlar. Kirvələrə min alqış. Gözünüz aydın olsun. Və gözəl bir musiqi. Başlar, əsəslər, var olun. Bir şən hava çalsınlar, kirvələr oynasınlar. Bir şən hava çalsınlar, kirvələr oynasınlar. Oynayıp duymasınlar, kirvələr oynasınlar. Oynayıp duymasınlar, kirvələr oynasınlar. Gəlin birlikdə deyək, bu kirvəlik mi bağlı?
olun Kürbəlar. Təşəkkür edin hər birinizə. Bəli, hörmət bəzbəli. Bugün gözəl toy məclisində Lamiyə xanımın sinif yoldaşları, onun rəfiqələri iştirak edirlər. Mən bu qızları buraya dəvət edəcəm, sinif yoldaşlarını buraya dəvət edəcəm. Onların təbriklərini, xoş arzularını eşidəcək. Ondan sonra məclisimiz öz əfəri ilə davam edəcək. Və mən belə baxdım ki, elə olan sinif yoldaşları, rəfiqələri, əksəriyyəti mənim dərs dediyim qızlardır. Gəlin qızlar, yaxın gəlin, görün bala. Ay maşallah. Bunların hər biri mənim dərs dediyim çox gözəl, ağıllı, tərbiyəli balalardır. Gəlin qızlar, siz niyə dayandınız orada? Gəlin görün. Gözünüz aydın olsun. Bugün sizin rəfiqəniz, dostunuzun, sinif yoldaşınızın, o belə desək, məhlə qızınızın toy günüdür. Qızlar niyə gəlmədiniz siz orada? Ayəllərə, gəlin görün qızım, yaxın gəlin. Gözünüz aydın olsun. Mən arzu edirəm ki, bu gənclik illərində qazandığınız bu dostluğu müstəqil həyata qədəm atandan sonra da işlətməyi bacarasınız. Bu yollarda sizlərə uğurlar deyirik, can sağlıq arzu edirəm. Və arzu edirəm ki, gün o gün olsun, müstəqil həyata qədəm atandan sonra da beləcə dostluq işlətməyi bacarasınız. Keçin qızlar, buyurca keçin. Gəl qızım, gəl elinə də, yaxın gəlin. Buyur, gəl bilikin ol. Xoşbəxt olsun. Xoşbəxt olsun. Xoşbəxt olsun, məni, oğlunuz şəxil. Allah xoşbəxt olar. Xoşbəxt olsun. Ay, maşallah, Leyla, sağ ol, qızım. Ha, buyur, görüm, qızlar. Elərə, buyur. Gəl, görüm, qızım, yaxın gəl. Xoşbəxt olsun. Bəli qızım, xoşbəxtlik elə bir varlıqdır, həyatda insana lazım. Siz biraz yaxın durun, sizə bir xatirə şəkil götürün, bilsin fotoqrafız. Elə mi? Xoşbəxtlikdən hər birinizin taliyinə ömrünə günə pay girəm. Hər biriniz xoşbəxt olun, var olun sizlərə. Və buyursunlar indi onlar da gözəl bir xatirə şəkil götürülsün, ondan sonra rəqs eləyəcəksiniz. Biraz tez deyək. Hə, təqdim olunur. Nə hədiyəndi? Aa, o kuklanı, ay maşallah. Sağ olun kızlar, hediye göre teşekkür ederim, var olun diyerek. Gittik bakımıza. Olsun. Telebelik illeri, illeri, illeri. Unutmanı, bu yasız, bu yasız bir yer. Telebelik illeri, illeri, illeri. Unutmanı, bu yasız, bu yasız bir yer. Dil var kalbimde, benim bir yandı.
biri var kalbimde benim dünyamdır. Kalbimde biri var benim dünyamdır. Kalbimde biri var benim dünyamdır. Mesleğen bana, bana dermandır. Mesleğen bana, bana dermandır. Mesleğen bana, bana dermandır. Mesleğen bana.
çok güzel. Var olun kızlar. Teşekkür ederim. Güle güle olsun bu güzel toylardan. Subaların her birinin talihine ömrüne gününe pay düştüm. Biz onda yönetir. İlgar. Telman Ardeleş ve Kaşkalım yakın gelsinler. İlgar onu ben de sen her şeyde kafa almazsın. Koy bir satın her an. Sana vurdum, günah düştüm. Adım
tərəf etsin. Bəli, hörmətli məclislər, bugün Elmanın dayıoğullarını mən buraya dəvət edəcəm. Bugün Musaya, Eyvaza, Kamilə, Mahmuda, Ramisə, Familə və adını çəkə bilmədiyim bütün dayıoğulların hər birlərinə can sağlığı arzulayıram. Fəqət Musa bugün burada iştirak edə bilmir. O dar ayaqda, dar otaqdadır. Qoy Allah onun qapısını açsın. Ona can sağlığı arzulayıram. Türmə elə bir yerdir, insanlar oraya bilmədən düşürlər. Heç biz bilmirik ki, sabah bizim başımıza nə iş gələcək. Deyin, dustaqları buraxacaqlar. Qoy qəm bozartmasın üzünü anamın. Deyin ki, qırılacaq zülmün zənciri, bir təhər başını yozun anamın. Talihi şikəst fikri sağ oldum. Sevinci bir qərrə dərdi dağ oldum. Gah xəstə, gah əskər, gah dustaq oldum. Qoymadım qurusun gözünü anamın. Dərya gizlənibmiş aşımın altda. Zəhər gizlənibmiş qaşımın altda. Yastıq daşa döndü başımın altda. Burada hardan alım dizini anamın. Sicayət, etdilər talan ömrünü, kör olsun daşlara çalan ömrünü, talanan talanlı qalan ömrünü, ömrünün üstünə yazın anaman. Mən Musaya can sağlıq arzulayıram, tezliklə qoy, o zülmün zənciri qırılsın, azadlıqda olsun. Burada olan dayıoğulların hər birlərinə can sağlıq arzulayıram. Eyvaza, Kamilə, Mahmuda, eləcə də Ramisə, Familə və adları çəkə bilmədiyim. Hər birlərinə öz yaxınları, öz... Cancəyələri öz ailələri ilə birlikdə. Buyursunlar, yaxın gəlsinlər, xaric edirəm.